Böyrə müəllim, hər vaxtınız xeyir. Yaponiya xeyir ola ilin günü bu vaxtı birdən-birə. Biz Yaponiyada əsasən OGPC layihəmiz, neft-qaz, qaz emalı və qaz-kimya kompleksinin tikintisini müzakirə etmək üçün oradaydıq. Bilirsiniz ki, biz əsasən neft emalı zavodunu böyük kompleksin tərkibindən çıxartdıq və Heydərəliyevada neft emalı zavodunun yenidən qurma işlərini artıq həyata keçirdik və mövcud zavodun ömrünü 30-cu ildə qədər ondan yuxarı səviyyə qaldırdıq və yeni kompleksdə neft emalı zavodunu hələlik layihələndirməsini dayandırdıq. Bu o deməkdir ki, yeni kompleksdə qaz emalı 12 milyard kub metr qaz emalı və ondan çıxan xammalla qaz-kimya kompleksinin tikintisi həyata keçirəcək. Burada polietilen, polipropilen qurğular tikiləcək və 800 min tona yaxın kimya məhsullarının çıxımı nəzərdə tutulur. Və bunun üçün bilirsiniz, Yapon şirkətlərinin burada böyük təcrübəsi var və biz orada çoxlu görüşlər keçirdik, əsasən Yaponiyanın Ticarət Sənaye İqtisadiyyat Naziri ilə, Yaponiya CİBİK deyilən ekspert qeyd agentliyi ilə, Baş Nazirin enerji üzrə və sənaye üzrə köməkçiləri ilə görüşlər oldu və belə bir yekun qərara gəlindi ki, Yapon şirkətləri bu layihədə həm shareholder kimi iştirak eləsinlər, shareholder deyə bizim payçı kimi iştirak etmək çoxlu şirkətlər var ki, belə bir bizə istəklərini bildirmişdilər və Yapon Exim Bankı da bu layihənin bütövlüklə kreditləşməsinə həyata keçsin. Biz 8 milyard dolara yaxın olan bir layihənin bütün maliyyələşməsini Yapon bankları hesabına həyata keçmək istəyirik. Yəni, Azərbaycan soyuqqanlı şəkildə öz fəaliyyətini həyata keçirir və hətta İranla böyük razılaşma belə Azərbaycanı narahat eləmir. İranla razılaşma nəyə pisdir ki? Azərbaycan üçün nəyə pis ola bilər ki? İran bizim yaxın qonşumuz, qardaş ölkədir və biz o çətin dövrdə də, bilirsiniz, ən çətin dövrlərdə Azərbaycan həmişə İranın yanında olub, ona dəstək olub. Bilirsiniz ki, biz əlaqələrimizi həmişə yüksək saxlanılıbdır İranda və necə deyərlər, dost həmişə pis gündə tanınır. Biz Azərbaycan hökuməti, Azərbaycan dövləti prezidenti həmişə İrana yüksək səviyyədə diqqət göstərilib və biz bu işi də biz İranla bu beynəlxalq ictimaiyyətin altılığın danışığı və qərara gəlməsi bizim üçün çoxlu plusları var ki, və elə mən bu pluslardan çıxış eləmək istəyirəm, amma buna qədər istəyirəm cənab prezidentin o bəyanatını, məşhur bəyanatını bir daha xatırlayaq və yəqin ki, bugün İran İslam Respublikasında o bəyanatı artıq başqa şəkildə, daha dəyərli şəkildə qiymətləndirilənlər tapılacaq. İran İslam Respublikasına qarşı heç bir üçüncü ölkənin hansısa bir hərəkətinə icazə verilməyəcək. Azərbaycan ərazisində İrana qarşı istifadə olunmayacaq. Bəyanat belə idi və indi yəqin ki, bunun bəhrəsini yığmaq vaxtıdır. Mən elə onu soruşmaq istəyirəm, öyrənim məlim. İndi yəqin bilirsiniz nə soruşdum da, niyə narahat eləmir bizi. Ona görə ki, bir sıra mətbuat orqanlarında Azərbaycanın İran İslam Respublikası populyalaşandan sonra biraz arxa plana keçəcəyi, bizim neftimizin azaldığı, İranın yeni neft yataqları hesabına regionda vəziyyətin dəyişməsi barədə belə elə proqnozlar var və mən istəyirəm başqa sual verəm. Heç kəsin vermədiyi sual vermək istəyirəm sizə. Yəqin ki, heç kəsin vermədiyi sualı. İran İslam Respublikasına bu saat müxtəlif ölkələrdə maraq artıb. Almaniyanın xarici işlər naziri artıq oradadır. Fransa getməyə hazırlaşır. Yəqin ki, dalınca digər Avropa dövlətləri gedəcəklər. Azərbaycan necə ora sərmayə yatırmaq istəməz ki?
Niyə də yox? Mən hələ altılığın danışığı hələ yox idi. Mən keçən ay İranda oldum. Çox işgüzar səfərim oldu İrana. İranın neft naziri Zəngani ilə çox uzun söhbətlərimiz, müzakirələrimiz oldu. Bircə işbirliyi haqqında çox gözəl fikirlər səsləndi və biz artıq bu haqda düşünürük. Düşünürük, yox, artıq bu müəyyən işlər də faktiki görürük. Bilirsiniz ki, Azərbaycan Dövlət Neft Şirkəti Cənab Prezidentin başçılığı altında sərmayədar kimi Türkiyənin artıq ən böyük sərmayədarı şəklində çevrilib və artıq indi xəyalda yox ola bilməzdi ki, Azərbaycan Türkiyənin ən böyük sərmayədarı şəklində çıxış edəsi. Və də niyə İranda olmasın? Niyə də İranda olmasın və düşünürəm ki, biz də İran layihələrində aktiv iştirak edəcəyik. Bizim həm qonşuluq, dostluq münasibətlərimiz yüksək səviyyədədir və orada həm investisiya layihələrini keçməkdə, həm operatorluq etməkdə mən layihələrimiz var. Özdə bunlara daha çox onların ehtiyacı var. Çünki İran İslam Respublikasında bu sanksiyalar götürüləcək, tutaq ki, bu ilin dekabr ayının 31-də. Və onlar başlayacaqlar hərəkətə, hansısa bir real nəticələr əldə olunacaq 2016-cı ilin sonuna. Bizim amma hazır infrastrukturumuz var. Biz avadanlıqlarımızı təklif eləyə bilərik, xidmətlərimizi təklif eləyə bilərik, əldə elədiyimiz modern üslubları təklif eləyə bilərik. Məsələ onda deyil, bizim texnologiyalarımız var, bizim tədrübəmiz var, innovasiyamız var. Biz çox yüksək səviyyədə artıq tədrübə toplamışıq xarici investisiyalarda. Bizim tədrübəmiz var buna. Və İranda da bunu istifadə edəcəyik tədribə. İnşallah. Və elə deyəsən, Sokarın rəsimləri bu yaxınlarda bəyanat vermişdilər ki, dəqiq xatırlamıram adı, amma mənbə Sokar idi ki, İran İslam Respublikası Tanapada, Tapada maraq gözlərdiyini bir daha bəyan edir. Yox, maraq bəyan olunmuyor belə bunu, amma bunu gələ bilər. Bilirsiniz, artıq Türkiyə Tanap layihəsi tikinti fazasındadır, tikintiyə keçir və 18-ci ilin birinci yarısında bu boru xəttinin artıq qaz veriləcək. Mən deyərdim ki, o gələcək qazların artırıla bilən bir boru xəttidir, genişlənə bilən bir boru xəttidir və bu boru xətti ilə İran da, İraq da qazı keçib Avropaya keçə bilər. Biz artıq mənim növbəti sualıma keçdik. Harada ki, mən soruşmaq istəyirdim sizdən, Rövnək müəllim, Azərbaycanın İranla qaz sahəsində hansı əməkdaşlıq ola bilər? Siz artıq o suala cavab verməyə başlayın. Biz əməkdaşlığımız var İranla, bilirsiniz ki, yeni vəziyyətdə daha intensiv olacaq. Biz əsasən indi swap layihələri həyata keçiririk, bilirsiniz, Naxçıvana verilən qaz məsələsini həyata keçirdik. Biz İranda 2009-cu ildə müqavilə bağlamışdıq. Artıq müqavilə də bağlamışdıq. İrana qaz satış üzrə müqaviləmiz var idi. Biz kompresor stansiyası da bunun üçün tikdik ki, Astara'da yəqin yadınızdadır. Cənab Prezident onun açılışını etdi. Həm Naxçıvanın qazla təminatını yaxşılaşdırmaq üçün, həm də əlavə qazların İrana vermək imkanı qazanırdıq. Orada bilirsiniz ki, o sanksiyalar başladı və onlar ödəniş problemləri olduğu üçün biz o layihəni dondurduq. İndi bu layihəyə yenidən baxacaq. Bizim birlikdə İranla bilirsiniz, indi müzakirələrə gedir ortaq layihələr, bu Azərbaycanda qaz anbarlarının istifadəsidir, bircə istifadəsi. Bizim qaz anbarlarında imkanlarımız çox böyükdür. Biz bilirsiniz, 2008-ci ildən sonra qaz anbarlarında böyük investisiya yatırdıq, genişləndirmə işləri apardıq və biz onun əgər əvvəl 800 milyon kub metr isə biz 3 milyard yarıma qədər qaz vurduq və onun imkanları 5-6 milyardlara çox, deyərdim ki, imkanları var. Qaz vurma, qaz saxlama imkanları var ki, bunu istifadə etməmişik.
bizə ehtiyac yoxdur bunu istifadə etməmişik, amma İranın buna ehtiyacı var. İranın yayda böyük miqdarda qazı olur ki, qışda qaz çatışmamazlığı var. Və yay qazının texniki qaz kimi yığılması, biz onlarla müzakirə etmirik, yay qazının yığılması Azərbaycan qaz anbarlarında və qışda da onu İrana geri verilməsi bu məsələlər layihəyə baxılır və yəqin ki, artıq bizim ekspertlər artıq bu iş deyirdi, bu altılara qədər bu işlər görülür, biz swap əməliyyatları qazda birlikdə işlər görürük. Bu DESPA məsələn qaldı indiyəcə açıq. Mən indi bu saatda məsələn soruşmaq istəyirəm ki, nə oldu onun axırı? Amma DESPA problemi bilirsiniz, bu bizim problemdir. Bu Avropa ilə Yunanistan problemidir. Biz də gözləyirik ki, bunun hava. Dövlət öz var yoxunu sata biləcək qədər müstəqil deyil. Yox, bu Avropa İttifaqıdır. Bu orada Avropa onlar həm dövlət qanunları var və Avropa İttifaqı qanunları var ki, onlar da riayət etməlidirlər və ona görə biz gözləyirik ki, biz tenderin qalibi və gözləyirik indi. Hələ puzat keçirtməmişik bu 400 milyon? Hələ ki, bizim pulumuz, cümümüzü, ağımız, başımızı görürsünüz. Mal almamış, pul verməyə olmaq. Bölməlim, indi Avropa Komissiyasının energetika üzrə komissarı Maroš Šefčovič Twitterdə belə bir şey yazmışdı ki, Azərbaycan, Türkmənistan, Türkiyə, desən Gürcüstan bu dövlətlərin nümayəndələrinin Aşqabadda ayın 15-də görüşü olub və yüksək səviyyədə olan görüşündən sonra mən fərəhlənirəm ki, bu ölkələr öz gələcəklərini müəyyənləşdirirlər və s. və ilaxır. Nə dərəcədə ciddidir söhbət və ümumiyyətlə Trans-Xəzərin aqibəti, Xəzərin statusu müəyyənləşdirilməmiş nə qədər konkret ola bilər? Nə qədər fayda ola bilər Bətirdan? Bilirsiniz, bu Xəzərin statusu hamısı bir-birinə qatırsız. Bu, hərəsinin bir... Bunun Trans-Xəzər, bu da Xəzərdə statusu. Xəzər, Trans-Xəzər, bu məsələlər hamısı başqa-başqa aspektlərdir, başqa-başqa məsələlərdir. Bu məsələ, yəni, Tşekoviçin dediyinə qayıdanda, bu Avropa Türkmənistanın işidir və biz burada belə bir tranzit ölkə kimi çıxış edirik. Gəlin, yenə deyirəm, qaz layihəsi birinci alıcı ilə satıcının anlaşmasından başlayır. Bu birinci, bu təməl prinsiplərdir. Bilirsiniz, biz Şahdənizi, bilirsiniz, FİD layihəsini, layihəyə başlamamışdan biz qazı yazıcıda, yadınızda qazı satdıq, müqavilələri bağladıq, sonra başladıq layihəni etməyə. Layihəni qiymətləndirmək ki, bu alanın qiymət budur, yola tranzit haqqı bu olacaq, investisiya bu olacaq və bu işə başladıq. Yadınızda da budur. İndi bu Türkmənistan qazının söhbətdə gəlir alıcı olsun. Alıcı kimdir? Alan gəlib müqaviləsini bağlasın, qazı alsın və bu investisiya həcmini hesablasın və bu layihəyə qısat versin. Bu sözdə olan bir söhbət deyil. Bu gərək konkret işlə görürsün. Nə biz qaz alanıq, nə də qaz satanıq. Ona görə biz burada oturub nəsə danışa bilməliyik. Yox, ona görə soruşuram ki, Avropa dəfələrlə sübut edib ki, çox qeyri-sabit tərəfdaşdır. Nabukko, axırda məlum oldu ki, Nabukko provokasiyadır. Və yaxşıdır ki, biz provokasiya uymadıq. İndi də bunlar... Nə, provokasiya deyildi, deməyin. Provokasiya demək olmaz ona. Nabukko söz idi. Samit yığıncaq, nəmdə söz yığıncaqdır. Amma əməli iş görmək, bilirsiniz ki, əməli iş görmək, cənab prezident İlham Əliyev. Əməli qərar qəbul olundu. TANAP-ın birlikdə Türkiyə hökumətinə bildirildi, birlikdə bu TANAP layihəsi həyata keçirildi. Bu əməli işdir. Bu əməli iş Azərbaycan Azərbaycan hökuməti və onun prezidenti tərəfindən həyata keçirildi. Nabukko sözüydü, 10 il sammitlər, danışıqlar, görüşlər, ortada bir şey yoxdur. İndi yenə deyirəm ki, bu əməli iş görmək üçün gərək qaz alıcısı, gəlib qaz satıcısı məsələni həll eləsin və başlasın bu layihəsini həyata keçirsin. Biz Avropa Enerji Xartiyasına hörmətlə yanaşırıq və tranzit keçid verməyə müəyyən bölməyə biz hazırıq. Və nəhayət bir sual da mənə maraqlandırır, Örnək müəllim. Deməli, son zamanlar mən daha çox fikir verirəm. Bu, Ağşəhər layihəsi tərəfindən danışırlar ki, biz neft ayırma zavodu tikirdik, yoxsa saxladıq, təxirə saldıq. İstəyirəm bu barədə
birinci şəxsdən, Sokarın birinci şəxsindən eşidək və bu məsələyə də son qoyaq. Biz biraz pressada düzdür, bəli, siz düz deyirsiniz. Biraz o müxalifət pressasında biraz bacarmadılar bunu sağlayıb. Belə deyil. Yenə deyirəm, böyük kompleksin tikintisini layihələndirmək gedir. Neft emalı, qaz emalı və kimya kompleksidir, bilirsiniz, Qardada tikilən kompleks. Bu kompleksdə, bayaq dediyim kimi, bu kompleksdən biz neft emalını saxladıq, qaz emalı, onun üçün qazımızın emalı üçün bizdə qaz imkanları çox zəifdir. Biz böyük bir qaz emalı kompleksin, orada Yaponiyaya getdiyim səfəri bayaq sizə izah eləyəndə dedim. Qaz emalı və qazdan çıxan məhsulların kimya, qaz kimya kompleksinin ikincisində başlayırıq orada. Yaponiya şirkətlərindən birlikdə buna bu start verildi. Neft emalı kompleksini indi başlamamaq üçün ki, indi biz, o da böyük bir layihədir, 7-8 milyard dollarlıq bir layihədir. Ona görə belə bir qərar qəbul olundu ki, Heydərəliyevada neft emalı zavoduna modernizasiya işi aparılsın. Yeni qurğular orada dikiləcək, artıq layihə qutarır, layihə başladır. Bu layihə keçən ildən bu qərar bilirsiniz ki, qəbul olundu. Və layihəni detallaşdırırıq, modernləşdiririk və biz 7 biraz onun demək imkanlarını qaldırırıq, 7 milyon 8 milyon ton emal gücünə malik bir modern zavoda çeviririk. Və bitum zavodu, bitum qurğularını da köçürürük yuxarı Heydərəliyevadın zavoda və bununla da biz Euro 5 standartına uyğun Heydərəliyevadın neft emal zavodunu modernləşdiririk. Və köhnə Azəri Neftiyaz zavodunda olan köhnə qurğuları artıq bundan sonra ehtiyac yoxdur söküb bu sahələri bulvarın genişləndirilməsinə artıq verə bilərik. Əs-salam, bütün məsələ bundan ibarətdir. Çox sağ olun Röhəm müəllim, ətraflı müsahibəniz üçün. Yaponiyadan başladıq, ağ şəhərimizə qutardıq. İnşallah hər şeyin yaxşı olmasını ümid edirəm. Təşəkkür edirəm. Çox sağ olun, sağ olun.